Salam müəllimlər və müdavimlər. Deməli, paylaşdığımız sadə bir sualın izahını vermək istəyirəm. Cümlələrin birində yer zərfliyinin əlavəsi işlənmişdir. Baxırıq B bəndindən. Camran bizim cümlə üzvümüzdür. 1-ci cümlə üzvü gəlir. Yadınızda saxlayın. Kim? Camran. Kim? Dostum. Artıq tanınmış həkimdir. Camran bizim cümlə üzvümüzdür. Dostum, artıq onu dəqiqləşdirir, konkretləşdirir. Yəni Camran kimdir? Dostum, aydınlıq verir burada. Tanınmış həkim olan Camran, yəni mənim dostumdur. Baxın, burada aydınlaşdırır. Əlavə cümlə üzvünü daha da aydınlaşdırır, konkretləşdirir. 1-ci həmişə cümlə üzvi işlənir. Kim, kamran bizim cümlə üzvümüzdür. Dostum onun əlavəsidir. Deməli kim hansı cümlə üzvünün sualdır? Mübtədanın. Deməli B bəndində mübtədanın əlavəsi işlənmişdir. C variantında şamil Londonda harada? Londonda harada? Daha da qarşısında işlənən əlavə onu konkretləşdirir. İngiltərənin paytaxtında, deməli, şamil Londonda, Londonu bizə təqdim edir. London haradır? Yəni İngiltərənin paytaxtıdır. Görürsüz, birinci cümlə üzvü işlənib, sonra onun əlavəsi. İngiltərənin paytaxtında onun əlavəsidir. Harada? Hansı cümlə üzvünün sualıdır? Yer zərfliyinin. Deməli, C variantında elə yer zərfliyinin əlavəsi işlənmişdir. Baxaq D variantına. Bu məktubu ona, kimə, ona, görsüz ona, yəni tuqaya çatdırmalsan. Əlavə tri ilə, yəni bağlayıcısı ilə bir də E, deməli vergüllə də ola bilər. Məktubu kimə? Ona. Görürsüz burada yəni bağlayıcısı aydınlaşdırma bağlayıcısıdır da daha da burada aydınlaşdırır ki, tuqaya çatdırmalısan. Qarşısında artıq tuqaya, ona, kimə, ona, kimə tuqaya çatdırmalısan. Kimə hansı cümlə üzvünün sualıdır? Tamamlığın. Deməli, D variantında tamamlığın əlavəsi işlənmişdir. E-yə baxaq. Evləri meşənin ortasında, talada idi. Burada artıq biz cümlə üzvündən yox, əlavəsindən bilirik ki, bu nəyin əlavəsidir, hansı cümlə üzvünə əlavəsiz kimi işlənmişdir. Çünki evləri meşənin ortasında Burda görürsüz, harada ortasında meşənin ortasında. Biz burada alda da bilərlər. Elə bilirik burda yer zərfli in əlavəsi. Amma cümlə üzvü yer zərfli dir. Amma əlaviyə baxanda talada idi, harada idi, talada idi. Görürsüz, idi hissəciği ixtisar olunub burda. Deməli, nəyin əlavəsidir? Xəbərin əlavəsidir. Evləri meşənin ortasında idi. Harada idi? Meşənin ortasında idi. Harada idi? Talada idi. Deməli, burada E bəndində e, xəbərin əlavəsi işlənmişdir. Bir şeydən nəzərə e, nəzərinizə çatdırım ki, deməli, e, cümlə üzvü, cümlə üzvü xəbərlə uzlaşanda, məsələn, "Kamran həkimdir." Görürsüz, "kamran" cümlə üzvüdür. "həkim"dir, görürsüz, xəbərdir. Cümlə üzvü xəbərlə uzlaşanda həmişə əlavə cümlə üzvünə aid olur. Ta ki "şamil Londonda təhsil alır". Görürsüz, Londonda onun əlavəsi İngiltərənin paytaxtıdır. Görürsüz, Londonda təhsil alır. Cümlə üzvü xəbərlə artıq burada əlaqəlidir. Deməli, bu cümlə üzvün əlavəsidir. Amma Əlavə feili birləşmələrin aslı tərəfinə də məxsus olur, bir də üçüncü növ ismi birləşməsinin aslı tərəfinə əlavəsi olur. Bu zaman əlavə xəbərlə uzlaşmır. Baxaq A bəndinə. Məsələn, e, baxın, burada bizə çaxtırıcı mən, ora hadisə yerinə. Mən ora hadisə yerinə. Baxın, ora burada bizə ilk baxışdan elə bilirik ki, zərfliyin əlavəsidir. Mən ora hadisə yerinə artıq görürük bu da hadisə yerinə birləşib burada çatanda feili bağlamasına. Deməli hadisə yerinə çatanda artıq gecə olmuşdur. Nə zaman gecə olmuşdur? Hadisə yerinə çatanda gecə olmuşdur. Deməli bu a feili bağlamanın əlavəsidir. Bununla bildik. Sonra da baxırıq. E, ora gecə olmuşdur. Görürsüz? uyğunlaşdıra bilmirik. Deməli, e, uyğunlaşmırsa, deməli bu feili birləşmənin aslı tərəfinin əlavəsidir ya da 3-cü növ ismi birləşmənin aslı tərəfinin əlavəsidir. Amma burada görürsüz, Camran həkimdir, Londonda təhsil alır. Ona çatdırmalsan, görürsüz necə əla cümlə üzvü daha doğrusu xəbərlə əlaqə gəlir. Amma burada artıq e, cümlə üzvü e, xəbərlə əlaqələndirə bilmirik. Deməli A variantında əlavə e, deməli feili birləşməsinin aslı tərəfinin əlavəsidir. Məsələn feili birləşməyə görsüz, burada hadisə yerinə çatanda feili birləşmədir. İkinci tərəf əsas tərəfdir, birinci tərəf aslı tərəfdir. Düzdür? Birinci tərəf. Deməli əlavə də feili birləşməsinin aslı tərəfinin əlavəsidir. Aydın oldu. Deməli bizim variantımız burada olacaq C variantı. Yer zərfliyin əlavəsi C variantında işlənmişdir. Diqqətiniz üçün təşəkkürlər.